Salam, bu dərsimizdə onluq kəsrin natural ədədə bölünməsi haqqında məlumat verəcəyik. Onluq kəsrin natural ədədə bölünməsi qaydası natural ədədlərin bölünməsi qaydasına əsaslanır və uyğun mövqedə vergül qoyulur. Bir neçə misal üzərində onluq kəsrin natural ədədə bölünməsi qaydasını izah edək. Məsələn, 64 tam 1728 ədədini 8 ədədinə bölək. Müşahidə edirik ki, soldan etibarən birinci rəqəm 6-dır və 6 ədədi 8-ə bölünmür. Deməli, bu zaman soldan etibarən 2 rəqəmin əmələ gətirdiyi 64 ədədinə baxırıq. Bilirik ki, 64 böl 8 bərabərdir 8. Deməli, qismətin olduğu hissədə 8 yazırıq. Verilən ədəddə 64 ədədindən sonra vergül işarəsi olduğu üçün qismətdə də 8 ədədindən sonra vergül işarəsi qoyuruq. Bölünənin sonrakı rəqəmi olan 7 ədədi 8-ə bölünmür. Deməli, qismətdə 0 yazırıq. Daha sonra bölünənin növbəti rəqəmi olan 2-ni əlavə edirik. Alınan 72 ədədi 8-ə bölünür. 72 böl 8 bərabərdir 9. Alınan 9 rəqəmini qismətə əlavə edirik. Növbəti rəqəm 8-dir və 8 böl 8 bərabərdir 1. Deməli, 1 rəqəmini qismətə əlavə edirik. Bölünənin bütün rəqəmləri qurtardı. Alınan 8 tam 1091 ədədi 64 tam 1728 ədədinin 8-ə bölünməsindən alınan qismətdir. İndi isə 8 tam 1196 ədədini 12 ədədinə bölək. Müşahidə edirik ki, soldan etibarən birinci rəqəm 8-dir və 8 ədədi 12-yə bölünmür. Eyni zamanda görürük ki, 8 rəqəmindən sonra vergül işarəsi gəlir. Bu zaman qismətdə 0 yazıb, arxasınca vergül işarəsi qoyuruq. Daha sonra soldan etibarən 2 rəqəmin əmələ gətirdiyi 81 ədədinə baxırıq. Bilirik ki, 81 ədədini 12-yə böldüyüdə natamam qismətdə 6, qalıqda 9 qalır. Deməli, qismətin olduğu hissədə vergüldən sonra 6 yazırıq. Bölünənin sonrakı rəqəmi olan 9 ədədini qalığa əlavə edərək 99 ədədini alırıq. Bilirik ki, 99 ədədini 12-yə böldüyüdə natamam qismətdə 8, qalıqda 3 qalır. Deməli, 8 rəqəmini qismətə əlavə edirik. Daha sonra bölünənin növbəti rəqəmi olan 6-nı qalığa əlavə edərək 36 ədədini alırıq. Alınan 36 ədədi 12-yə bölünür. 36 böl 12 bərabərdir 3. Alınan 3 rəqəmini qismətə əlavə edirik. Deməli, alınan 0 tam 1683 ədədi 8 tam 1196 ədədinin 12-yə bölünməsindən alınan qismətdir. İndi isə özünüzü yoxlamaq üçün bu videonu dayandırıb, misalları həll edib cavabını uyğunlaşdırın. 5 tam 112 böl 4 bərabərdir 1 tam 128, 255 tam 84 böl 3 bərabərdir 85 tam 28, 109 tam 15 böl 5 bərabərdir 21 tam 83, 3 tam 15 böl 25 bərabərdir 0 tam 14. Əgər ədədin tam hissəsi verilən natural ədədə bərabər və ya həmin ədəddən böyüdürsə, bu zaman alınan qismətin tam hissəsi sıfırdan böyük olur. Əks halda, yəni əgər ədədin tam hissəsi verilən natural ədəddən kiçikdirsə, bu zaman alınan qismətin tam hissəsi sıfıra bərabər olur. Biz istənilən natural ədədin sonuna vergül qoyub, vergüldən sonrakı ədədə sıfır və ya sıfırlar əlavə etməklə natural ədədi onluq kəsr şəklində ifadə edə bilərik. Məsələn, 45 ədədi 18-ə bölünmür. Bir-birinə tam bölünməyən natural ədədlərin bölünməsi zamanı bölünən natural ədədin sonuna vergül qoyub, sıfır əlavə etməklə ədədi onluq kəsr şəklində təsəvvür etmək olar. Əgər 45 ədədini 45 tam 10-da 0 şəklində təsəvvür etsək, alınır ki, 45 tam 10-da 0 böl 18 bərabərdir 2 tam 10-da 5. Onluq kəsrin mərtəbə vahidlərinə bölünməsini misallar üzərində nəzərdən keçirək. Məsələn, 427 tam 89 böl 100. Mərtəbə vahidi 100-dür və
və 100 ədədində 2 sıfır var. Deməli, bu zaman virgül 2 vahid sola sürüşür və alınan ədəd 4,10,000-də 2789 olur. İndi isə başqa bir misala baxaq. 36,75 böl 10. Mərtəbə vahidi 10-dur və 10 ədədində 1 sıfır var. Deməli, bu zaman virgül 1 vahid sola sürüşür və alınan ədəd 3,675 olur. İndi isə başqa bir misala baxaq. 1977,79 böl 1000. Mərtəbə vahidi 1000-dir və 1000 ədədində 3 sıfır var. Deməli, bu zaman virgül 3 vahid sola sürüşür və alınan ədəd 1,100,000-də 97,779 olur. İndi isə başqa bir misala baxaq. 63,789 böl 1000. Mərtəbə vahidi 1000-dir və 1000 ədədində 3 sıfır var. Deməli, bu zaman virgül 3 vahid sola sürüşür. Amma müşahidə edirik ki, verilən ədəddə virgüldən əvvəl 2 rəqəm var. Deməli, verilən ədədi 0,63,1789 olaraq təsəvvür edirik və bu zaman alınan ədəd 0,063,789 olur. Fikrimizi ümumiləşdirərək deyə bilərik ki, onluq kəsri mərtəbə vahidinə böldüyümüz zaman virgül mərtəbə vahidindəki sıfırların sayı qədər sola sürüşür. Əgər mərtəbə vahidindəki sıfırların sayı virgüldən əvvəlki rəqəmlərin sayından çoxdursa, bu zaman ədədin əvvəlinə uyğun sayda sıfır və ya sıfırlar əlavə olunur. Bilirik ki, 10 ədədində 1 sıfır var. Deməli, ədədi 10-a böldükdə virgül 1 vahid sola sürüşür. Eyni zamanda ədədi 0,1 ədədinə vurduqda da virgül 1 vahid sola sürüşür. Alınır ki, A böl 10 bərabərdir A vur 0,1. Bilirik ki, 100 ədədində 2 sıfır var. Deməli, ədədi 100-ə böldükdə virgül 2 vahid sola sürüşür. Eyni zamanda ədədi 0,1 ədədinə vurduqda da virgül 2 vahid sola sürüşür. Alınır ki, A böl 100 bərabərdir 1 vur 0,1. Bilirik ki, 1000 ədədində 3 sıfır var. Deməli, ədədi 1000-ə böldükdə virgül 3 vahid sola sürüşür. Eyni zamanda ədədi 0,1000-də 1 ədədinə vurduqda da virgül 3 vahid sola sürüşür. Alınır ki, A böl 1000 bərabərdir A vur 0,1000-də 1. Fikrimizi ümumiləşdirərək deyə bilərik ki, ədədi 1-dən kiçik olan mərtəbə vahidinə vurmaq üçün ədədi 1-dən böyük olan uyğun mərtəbə vahidinə bölmək lazımdır. Bununla da dərsimiz yekunlaşdı. Gələn dərslərdə görüşənədək.